Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Sumqayıt Rehabilitasiya Mərkəzində burada bərpa müalicəsi kursu keçən əlilliyi olan şəxslərin əl işlərinin sərgisi təşkil olunub. Məqsəd bu kateqoriyada olan şəxslərin istedad və bacarıqlarının, yaradıcılıq nümunələrinin cəmiyyətə tanıdılması, yaradıcılıq imkanlarına, fəaliyyətlərinin stimullaşdırılmasına, cəmiyyətə inteqrasiyasına dəstək verilməsidir. 2019-2020-ci illərdə və cari ilin ötən dövründə 12 rehabilitasiya və sosial xidmət müəssisəsi əsaslı təmir və yenidən qurmadan sonra istifadəyə verilib ki, onlardan biri də Sumqayıt Rehabilitasiya Mərkəzidir. Müasir tələblərə uyğun şəraitin yaradıldığı müəssisədə səmərəli fizioterapevtik üsulların tətbiqi əsasında müasir avadanlıqlardan istifadə olunmaqla əlilliyi olan şəxslərə tibbi sosial rehabilitasiya xidmətləri göstərilir. Həmçinin onların peşə əmək rehabilitasiyasının təşkil işləri də aparılır. Peşə əmək rehabilitasiyası əlilliyi olan şəxsin peşə seçiminə, əvvəlki və ya yeni peşədə əmək qabiliyyətinin qaytarılması məqsədi ilə zəifləmiş yaxud itirilmiş funksiyanın bərpa edilməsinə və ya onun yeni peşəyə uyğunlaşdırılmasına yönəldilmiş tədbirlər sistemidir. Mərkəzimiz yanvar ayından fəaliyyət göstərir. Bu müddət ərzində biz 220 nəfərə tibbi reabilitasiya xidməti göstərmişik. Həm stasionar, həm ambulator olaraq. Bundan əlavə olaraq mərkəzimizdə peşə reabilitasiyası, peşə əmək reabilitasiyası üçün tədbirlər həyata keçirilir. Bu zaman əlilliyi olan şəxslərin əvvəlki və yaxud da yeni peşə seçimində itirilmiş funksiyaların bərpasına çox böyük köməklik göstərmiş oluruq bununla və əlilliyi olan şəxslər burada olduğu müddət ərzində tibbi reabilitasiya yanaşı əmək terapiyası ilə də məşğul olurlar və bu son müddət ərzində mərkəzimizdə bu çox böyük həvəsə, çox böyük coşqu ilə qarşılandı. Mərkəzdə əlilliyi olan şəxslərin peşə əmək qabiliyyəti nəzərə alınaraq onların ümumi və xüsusi təlim proqramları əsasında peşə hazırlığı da təşkil edilir. Onlar üçün toxucu daş tozundan fiqurların və s. düzəldilməsi kursları təşkil edilib. Sərgi çərçivəsində mərkəzdə peşə əmək rehabilitasiya işinin təşkili üçün yaradılan əmək terapiyası otağının da təqdimatı olub. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.